Demarkasiya ən çox bizə lazımdır. Azərbaycanın da buna ehtiyacı var. Ancaq bizə daha çox lazımdır və yaxud bizim üçün heç də az zəruri deyil. Niyə elə yaradılır ki, hansısa başqa qüvvələrə demarkasiya lazımdır və onlar bizi demarkasiyaya məcbur edirlər? Axər.az xəbər verir ki, bu sözləri Ermənistan baş naziri Nikol Paşinyan ötən gün keçirdiyi mətbuat konfransında deyib. Bizi buna necə məcbur edirlər? Bu təhqiri siz necə təsəvvür edirsiniz? İnsanların qolunu bura Mən istəyirəm ki biz anlayaq. Bu dövlətimizin konkretləşməsi üçün onu qeyitməyən statusdan çıxarmaq üçün lazımdır. Artıq elə əhval-ruhiyyə yaranıb ki, sanki bizə sülh lazım deyil. Bunu başqaları sərir. Bizə danışıqlara ehtiyac yoxdur, demarkasiyə ehtiyac yoxdur. Bütün bunları bizə sərirlər. Əslında isə heç kəs bizi heç nəyə məcbur etmir. Bizim seçimimiz var. Əgər biz doğru seçim etməsək, onda daha bir müharibə, daha bir fəciə olacaq və mən, mən bunun Nə ilə nəçələnəcəyini demişəm. Bu riski idarə etməliyik. Demarkasiya pistiyl başının jurnalistin sualına cavab olaraq bildirirəm.